Azad Azərbaycandasız. Saat düz 4 tamamı göstərir. Xəbər vaxtıdır. Sizinlə studiyada mən Mətanət. Salam, hər vaxtınız xeyir. Bugün də çox maraqlı məlumatlarımız var. Əvvəlcə o qısa xəbər başlıqlarını diqqətinizə çatdırım. Beləliklə, dahi yazıcı William Shakespeare'in kəllə sümüyünün oğurlandığı təsdiqləndi. Yazıq Shakespeare. Amerika Birləşmiş Ştatları hərbi dəniz qüvvələrinə məxsus 100 il öncə itən gəmi tapıldı. Çox maraqlı faktdır. Şəxsiyyət əsigəsi oğurlandı. Üstəlik də adına bankdan kredit götürüldüyü məlum oldu. Bütün bu və digər məqamlara indi biz daha ətraflı aydınlıq gətirəcəyik. Başlayıram. Əsərlərinin də elə əksəriyyətinin sonluğu ölümlə bitən dahi yazıcı. Həqiqətən də mən deyərdim ki, şəxsiyyət William Shakespeare'in ölümü də indiyə qədər elə müəmma olaraq qalır. 1616-cı ildən bu yana aparılan araşdırmalar Shakespeare'in ölümünün əsas səbəbini hələ də ortaya qoymadı. Yəni, bu 400 il ərzində, yəni onun ölüm səbəbi ilə bağlı müxtəlif versiyalar səsləndirildi və deyim ki, hələ də səsləndirilir. Yəni, bu proses davam edir. Nəsə, bunu qoyaq bir kənara. Bütün bunlar azmış kimi onun kəllə sümüyünün oğurlandığı şayələri gəzirdi. Amma deyim ki, deyəsə, şayə doğruya çevrildi. Çünki təsdiqləndi. Gəlin, materialı diqqətlə izləyək. Yəcə məşhur dramaturg William Shakespeare'in kəllə sümüyünün naməlum şəkildə yoxa çıxması ilə bağlı deyilənlər doğru imiş. Bununla bağlı şayələr hələ 19-cu əsrdə yayılsa da, alimlər deyilənlərin həqiqət olduğunu yalnız indi üzə çıxarıb. Elm adamları georadarların köməyi ilə məşhur dramaturgun təxmin edilən məzarı üzərində tədqiqatlar apardıqdan sonra belə qənaətə gəlib. Qazıntı zamanı Shakespeare'in kəlləsinə rast gəlinməyib. Məlum olub ki, baş sümüyü həqiqətən də oğurlanıb. Qeyd edək ki, Shakespeare'in kəllə sümüyünün oğurlanması ilə bağlı rəvayətlər hələ 1879-cu ildə yayılmışdı. Bəs indi oğruları necə axtarmaq olar? Onların hamısı axirət dünyasındadır. Amma onlar məzarın üzərindəki yazını diqqətlə oxumalı idi. Çünki Shakespeare'in məzarına toxunacaq şəxs lənətlənib. Arxeoloji qrupun rəhbəri Kevin Coles deyir ki, onlar elektromagnit radarın köməyi ilə məzar üzərində tədqiqat apararkən nəsə qəribəliyi müşahidə edib. Kəllə sümüyünün olmalı olduğu yerdə qəribə bir şeyə rast gəldik. Bu, kənar müdaxilənin izi idi. Elə bil kimsə məzarın həmin hissəsini qazıb və yenidən onu örtüb. Statın sonu. Coles hesab edir ki, bu kimi oğurluq halları həmin dövr üçün adi hal olub. İnsanlar məşhur şəxslərin kəlləsini oğurlayıblar ki, onların belə istedadlı olmalarının səbəblərini öyrənsinlər. Onu da qeyd edək ki, Shakespeare'in məzarı Stratford-upon-Avon şəhərindəki müqəddəs Toits kilsəsində yerləşir. Bu ilin mayın 3-də məşhur dramaturgun 400 ili tamam olacaq. 100 il əvvəl itmiş gəmi tapılıb. Bəli, Amerika Birləşmiş Ştatları hərbi dəniz qüvvələrinə məxsus və 100 il öncə itən gəmi aşkara çıxdı. Yəni, həmin vaxt gəmidə 56 hərbçi olub. Yəni, gəmi harada batıb, necə olub, yəni, niyə bu vaxta qədər tapılmamışdı, indi harada tapdılar? Suallar o qədərdir ki, bəli, çoxdur. Gəlin, biz bu materialı da izləyək, çünki maraqlı faktlar üzə çıxıb. Təxminən 100 il əvvəl itmiş Amerika Birləşmiş Ştatlarına məxsus Conestoga hərbi gəmisinə San Francisco yaxınlığında rast gəlinib. CNN telekanalının məlumatına görə bu tarixi kəşfi ölkənin okean və atmosfer tədqiqatları Milli İdarəsinin mütəxəssisləri edib. Well, what we don't know is if there's a fourth one after back to make it a quadruple expansion. It's underneath that. Qeyd edək ki, Amerika Hərbi Dəniz Qüvvələrinə məxsus Buxer gəmisi San Fransiskonu 1921-ci ildə tərk edib və hava adaları istiqamətində yoxa çıxıb. Həmin vaxt göyərtədə 56 zabit və heyət üzvləri olub. Gəminin itməsi Birləşmiş Ştatların gəmisili tarixində ən müəmmalı hadisələrdən biri hesab olunurdu. Onu da bildirək ki, Conestoga'nın ilk qalıqlarına 2009-cu ildə San Francisco'dan təxminən 50 kilometr aralıda rast gəlinib. Lakin o vaxt onların hansı gəmiyə aid olduğunu müəyyən etmək mümkün olmayıb. İndi isə tədqiqatçılar rəsmən təsdiq edir ki, tapılmış qalıqlar 20-ci əsrdə yoxa çıxan gəmiyə məxsusdur. Alimlərin fikrincə, gəmi fırtına zamanı qəzaya uğrayıb və nəticədə batıb.
Deyirəm, vay o gündən ki, şəxsiyyət vəsiqəvi itirəsən, daha doğrusu oğruyalar, sonra da ki, adıva bankdan kredit götürələr. Belə bir şəxs var. Bax, indi bəhs edəcəyim həmin şəxsi, deyim ki, başı qalmaqaldan heç ayılmır. Hətta bütün bu baş verənlərə görə sözü gedən həmin şəxsin ailəsi belə dağılıb. Övladları da ondan üz döndərib. Zərər çəkən sonda televiziya vasitəsilə oğrulara səslənib. Onun vəsiqəsindən bax, bu cür istifadə edən oğrunu hələ ki tapmaq mümkün olmayıb. Süjeti izləyin, baxın görün onun başına daha hansı olaylar, yəni və hansı səbəbdən gəlir. Bəxtsiz insan burada deyiblər. Ailəsi ondan üz döndərdi, həyat yoldaşı ayrıldı, bankdan adına külli miqdarda pul götürüldü. Şəxsiyyət vəsiqəsini itirən şəxsin başına gəlməyən iş qalmayıb. Efir vasitəsilə oğruya səslənən zərər çəkən həm sənədimi, həm də həyatımı oğurladın deyib. Fotoğrafların kimlik bazı şeylerini değiştirerek benim adil etdi yani. Bu adamın yakalanmasını istiyorum. Olay Türkiyədə, İzmir şəhərində baş verib. Nurəddin Dursun 2001-ci ildə şəxsiyyət vəsiqəsini itirib. Bu barədə polisə məlumat versə də, sənədi gördüm, tapdım deyən olmayıb. 2006-cı ildə bankların birindən adına 14 min TL, yəni bizim pul vahidi ilə 8 min manat məbləğində kredit götürüldüyünü öyrənib. Üstəlik, bugünə qədər banka olan borc ödənilmədiyi üçün məbləğ kəllə çarxa çıxıb. İşə giriyorsun, kaçak çalışıyorsun, sigortalı çalışamıyorsun. Hani sigortalı çalıştığın müddətcə bildirildiği an hemen müteahhitler veya herhangi bir şirkette çıkarıyor. Biz diyor mahkemelerle veya avukatlarla uğraşamayız diyor. Nurettin Dursun başına gelen hadiseyle bağlı hayat yoldaşının ondan ayrıldığını, evladlarının onu terk ettiğini ve hiç cür işe kabul olunmadığını bildirir. Deyir ki, ailesi sen pulları qumarda xərcləmisən deyə onu günahlandırıblar. Onun vəsiqəsindən bu cür istifadə edən oğrunu isə hələ də tapmaq mümkün olmayıb. Burada deyiblərə, oturduğun yerdə işə düşdüm. Bəli. İnsan başına hər bir iş gələ bilir və ümumiyyətlə, insan hər bir situasiyadan yol tapıb çıxmalıdır. Və insan elə bir varlıqdır ki, həmişə xəyallarla, arzularla yaşayır. İndi kimin arzusu reallaşır, kiminin yox, həyatdır. Türkiyədə yaşayan Kunal usta. Bax, bu insan xəyallarındakı bütün arzularını zəhməti ilə, mən deyərdim ki, o əlləri ilə həyata keçirir. Yəni, xüsusi maketlər hazırlayır. Düzəltdiyi maketlərlə bir növ deyim ki, arzularına çatmış kimi özünü hiss edir. Kunal usta, adı da yaxşıdır, hə? Gəlin tanış olaq. O, xəyalını qurduğu hər şeyin maketini düzəldir. Kunal usta uşaqlıq arzularını 50 yaşında gerçəkləşdirməyə başlayıb. Türkiyənin Giresun şəhərində yaşayan Kunal heç bir usta yanına getməyib və əlavə heç bir köməkdən istifadə etməyib. İlk olaraq o 2500 kibritdən istifadə edərək ev maketi ərsəyə gətirib. İstanbula səfər edərkən isə Kunal Sultanahmet məscidini ziyarət edib. Məscidə heyran qaldığını deyən Giresun sakini həmişə belə məscid maketi düzəltməyi arzuladığını və 10 il sonra bu arzusunu da reallaşdırdığını bildirir. Deyir, imkanım olsa Giresundakı bütün məscidlərin maketini hazırlayaram. Əgər hayalimdə başlayıb da yarılarda bıraksaydım bu olmaz, bu yapılmaz deyib də bıraksaydım, bugün nə Sultanahmet Camii yapılmış olurdu, nə Selimiyyə Camii'nin makiri yapmış olunurdu, ya Hacimiddat Camii'nin makiri yapılmış olurdu. Kunal usta uşaqlıqda arzuladığı yük maşınının da 40 il sonra maketini düzəldi. Bir müddət əvvəl sağlamlığında problem olduğunu deyən usta artıq həmin problemdən əsər əlamət qalmadığını deyir. Onun bundan sonraki arzusu düzəltdiyi maketlərdən ibarət sərgi açmaqdır. İnsan ümumiyyətlə, hər hansı bir işlə məşğul olursa, xüsusilə bax, bu cür diqqət tələb edən, bu cür səbir tələb edən işlə məşğul olduqda insanın, deyim ki, o yaddaşı da güclənir. Çünki beyin daim işləyir, daim nəyisə düşünür. Hətta o göz sağlığımızı qorumaq, bax, bu cür yaddaşımızı gücləndirmək üçün nəsə iş görmək lazımdır. Hətta, məsələn, puzzle da düzəltmək olar. Niyə də yox? Hər halda bir həkimin görmə qabiliyyətini itirmək üzrə olan bir psixoloqa belə bir işlə məşğul olmaq ideyasını təklif etməsi həmin o şəxsin, yəni psixoloqun illər ötdükcə nəinki görmə qabiliyyətini bərpa etmək, həmçinin yeni bir işə başlamasına təkan verib. Deməli, insanın həyatda nəyəsə nail olması üçün mütləq inamı və əlbəttə ki, səbri olmalıdır.
Həkim məsləhəti ilə puzzle düzəltməyə başladı. 7 il sonra sərgi açmaq qərarına gəldi. Maraqlı olay Türkiyədə, Aydın şəhərində baş verib. İxtisasca psixoloq olan Sərhat Epözdəmirin gözündə problem olduğu üçün həkimi ona puzzle düzəltməyi tapşırıb. Artıq bunu hobbiyə çevirən Epözdəmir 76.500 parçadan ibarət 40 əsər tamamlayaraq sərgi açıb. Say və ideya itibarilə Türkiyədə ilk dəfə olaraq belə bir sərgi açan psixoloq həm sağlamlığına qovuşduğunu, həm də maraqlı bir iş ərsəyə gətirdiyini deyir. 2009 yılında doğrusu bir beyin kanaması geçirdim. Beyin kanamasına bağlı göz sinirlerim zarar gördü. O zamanın göz doktoru dedi ki mutlaka puzzle yap. Türkiye'de böyle bir sergi yok arkadaşlar. Yani ilk kez bu adette yapılan ilk sergi. Puzzle sərgisi gələn qonaqların da marağına səbəb olub. Onlar üçün ən çox maraqlı olan isə bu əsərlərin ərsəyə gəlmə tarixçəsidir. Gerçekten çok zor, çok güçlü bir iş başarılmış. Zaten ben Serhat Bey'den hani bu gücü bekliyordum. Psixoloq Serhat Epözdəmir göz sağlığını qorumaq, yaddaşını gücləndirmək və səbirli olmaq istəyənlərə puzzle düzəltməyi məsləhət görür. Gözəl idi, gözəl əsərlər yaratmışdı. Bəzən oyun zamanı idmançılar arasında elə hadisələr baş verir. Deyim ki, bəlkə o oyunun içərisində qardaş-qardaş olsa belə, yəni qardaş-qardaşı da döyər. İnandırım ki, sizi idmanda belədir. Rəqbi oyunu zamanı, bax elə oyunçular da əməlli başlı davaya çıxıblar. Necə deyərlər ki, bir məsəl var, deyir o, vur-vurum, yıx-yıxım. Fransa. O boyda Fransa, o boyda Böyük Britaniya, hərbi dəniz donanmasının hərbçilər arasında təşkil olunan bax, bu oyunda nədənsə sözləri çəp gələn idmançılar bir-birlərini o ki var əzişdiriblər. Burada deyibləri, siz savaşa, bizdəki tamaşa. Baxaq. Fransa və Böyük Britaniya hərbi dəniz donanmasının hərbiçiləri arasında təşkil olunan rəqbi oyunu zamanı kütləvi dava baş verib. Oyun epizodu zamanı hərbiçilərin bir-birinə qarşı sərt davranması vəziyyəti gərginləşdirib. Sözləri çəp gələn idmançılar bir-birlərinə hücum edib. Meydanda olan bütün rəqib oyunçular bir-birinə zərbələr indirib. Bir neçə dəqiqə davam edən dava zamanı hərbiçilər arasında yaxşı ki, ciddi xəsarət alan olmayıb. Daha sonra hakim, məşqçi və ehtiyat oyunçuları müdaxiləsindən sonra ara nisbətən sakitləşib. Əlbəyaxa mübarizə dayansa da hərbiçilər arasında gərginlik bir müddət davam edib. Vəziyyət tamamilə sakitləşdikdən sonra qarşılaşma davam etdirilib və fransızlar 28-6 hesabı ilə qələbə qazanıb. Deməli, bir-birini çırpdıqdan sonra hələ bir oyunu da davam etdiriblər. Əhsən, bunlardakı bir enerjiyə, gücə bax. Çox maraqlı məlumatlar sizi gözləyir ATV olayda. Deməli, sərnişinlə dolu iki avtobus bir anda təsəvvür edirsiniz, qaya parçalarının arasında qalıb. Çox belə dəhşətli kadrlar var. Günahlarını təmizləmək üçün özlərinə əzab verən insanlar mövcuddur hələ də. Və 80 yaşlı akrobat qadın, təsəvvür edirsiniz, 80 yaşlı nənə şov göstərib, akrobatik hərəkətlərlə hamını şoka salıb. Həmin o informasiyaları sizə ətraflı şəkildə ATV olayda təqdim edəcək bir neçə dəqiqəlik reklamlara baxın, sonra qayıdarıq.